Zaqatala rayonu ərazisində isə 107 tarix və mədəniyyət abidəsi mövcuddur. Onlardan 7-si memarlıq, 16-sı arxeoloji, 58-i yerli əhəmiyyətli, digərləri isə monumental və xatirə əhəmiyyətli abidələr sırasındadır. Hazırda isə həmin abidələrin bərpası və təmir istiqamətində proqram hazırlanır. Zaqatala'daki mövcud abidələrin tarixi 2-ci, 4-cü əsrlərdən başlayaraq 19-cu əsrə dək olan dövrə əhatə edir. Belə abidələrdən biri Yuxarı Çardaqlı kəndində yerləşən 3-cü, 6-cı əsrlərə aid Pəri Qalası abidəsidir. Qala arxitekturasına görə nadir sayılır. Tarixçilərin dediyinə görə əslində bu qala Alban Xristian abidəsidir. Abidənin əlçatmaz bir yerdə, qayanın içərisində tikilməsinin də səbəbi var. Pəri Qala müdafiə məqsədi ilə tikilsə də, burada dini mərasimlər də keçirilib. Belə ki, ərəblərin bura gəlişinə qədər 7-ci əsrin sonu, 8-ci əsrin əvvəllərinə də bu yerlər Sasanilərin əlində olub və atəşpərəslər burada da zərdüşlüyə sitayiş ayinlərini icra ediblər. Sasanilər Xristianlığı təbliğ etdiyi üçün Xristian məbədlərinin hamısı dağların zirvəsində keçilməz meşəliklərdə tikilib. Daha sonraki dövrlərdə də deməli həmin abidələrdən, Xristian abidələrindən sonraki dövrlərdə 14-cü, 13-cü əsrlərdə xaricdən müdaxilələr olduqda əhali tərəfindən həmin abidələrdən baxmayaraq ki, o zaman İslam dini bərqərar olmuşdu bu ərazilərdə, müdafiə əhəmiyyəti üçün istifadə oldu. Pəri Qala ilə əlaqədar bir çox əfsanələr də var. Deyilənlərə görə Teymurləng 14-cü əsrlərin axırlarında bu əraziyə hücum edəndə ona qalanın alınmaz olması haqqında xəbər veriblər. Qalaya isə Pəri adlı qızın başçılıq etdiyi bildirilib. Bu zaman Teymurləng qalanın hücumuna şəxsən rəhbərlik edəcəyini və həmin qadını da özünün xanımı edəcəyini elan edir. Qalaya hücum zamanı Pəri ələ keçəcəyini gördükdə özünü qayadan atır. Elə o zamandan da qala Pəri Qala adı ilə tanınır. Qax Zaqatala Balakənd zonasında ümumiyyətcə bu bölgədə indiyədək nisbətən salamat qalan ona yaxın bürc qala vardır. Bürc qalaların tikilmə tarixi isə 15-ci əsrin sonu 16-cı əsrin əvvəlinə təsadüf edir. Deyilənə görə bu bürc qalalar əsasən müdafiə xarakteri daşıyır və çox hündür olublar. Hətta Cingöz qalanın da hündürlüyü 7 yarusdan ibarət olub. Mamruq kəndində yerləşən Alban abidəsi isə 2-ci, 4-cü əsrlərə aid edilir. Ümumiyyətlə, bu kənd rayonun ən qədim kəndlərindən biri kimi Alban Xristian mədəniyyətinin izlərini özündə saxlayır. Kənddəki Alban məbədi hicrə tiplidir və ibadətgah yeri olub. Arxitektur quruluşuna görə buranı Alban evi də adlandırmaq olar. Bundan əlavə, Mamruqda dağda əlçatmaz yerdə Armatay məbədi də var ki, bu da böyük Alban abidəsi sayılır. Rayonda bir neçə bürc qalalar da mövcuddur. Onlardan biri Yuxarı Çardaqlı, digər isə Car kəndində yerləşir. Hazırda isə həmin abidələrin bərpası əsas məsələlərdən hesab olunsa da, son illər rayonda qala divarları Mədəniyyət və Turizm Nazirliyinin xətti ilə bərpa olunub. Yaxın vaxtlarda isə rayonun mərkəzində yerləşən Alban kilsəsinin bərpası nəzərdə tutulur. Vüsalə Səid, Esmira Sultanova, Vüqar Mirzəyev xəbər. Gracias.